Sən gülürsən, mən də gülmək. Başla. Ən vaxt çox qorxmuşdum. Yiyə bilmirəm, istəmirəm. Ki, yaşayıram da, yəni ki, yenə də həyatdayım. Başı sına, çıçı, stalici, lavaca, tibzi, lamayı, futbolqı. Mənim adım Əli Babayev, 14 yaşım var. Atamın adı Vidadi Babayev, 225 nömrəli məktəbdə oxuyuram, 8-ci sinifdə oxuyuram. Dərslərim normal gedir, yəni boyu əşdirməmişdim. Çəkim axırıncı dəfə 36 idi, gözümün rəngi qarışdı. Ən qorxduğum maşından qorxmuşdum, əl-qolla yəni danışanda əldən rul çıxdı. Qabağımızda da maşın var idi, az qala yəni ki, ira olsun. Çox qorxmuşdum, qışqırmışdım. Hobbim üzgüçülüydü. Filmə var, filmə, yəni həvəsliyəm yəni. Evdə də bizim YouTube kanalımız da var, yəni orada ağlıma gələn şeyləri, yəni ağlıma gələndə qardaşımla yəni çəkirik. Hissli sifətini göstərəkdə. Sevincli bir dənə hissini göstərəkdə. Ağlayabilərsən, bir sürücə. Qorxunu ümumiyyətlə yiyə bilərsən. Ha. Necə? Xoşladığın yemək var? Var. Makaron. Xoşladığım adamın qreçka. Yiyə bilmirəm, istəmirəm. Mahmud edirsən, əsəm. Ha. Qajdəyirəm, spominayı cəstvə, pomin naşı məstə. Başı сна, цуцу, столицы, лаваться, ты взяла мою футболку. Вот мне тут толка, это я дурак, одевался, зачем я так мивался? Bir dəfə üzürdüm, dedim ki, yarışırdım bir nəfərlə. Birdən-birə suyun hissi ilə dedim ki, bəlkə yəni, tez üzərəm. Üzdüm. Lap dərinə üzdüm, orada birdən-birə mənim gözüm dumanlaşdı, yəni vabşi suyun altı yəni, dumanlıq idi, yəni su təmiz deyildi. Mən həmişə qorxmuşam ki, suyun altı dumanlıq olanda, çünki nəfəs ala bilmirəm, yəni özümü itirirəm suyun altında, qorxuram. Belə üzmüşdüm, birdən-birə nəfəsim, yəni son nəfəsimə qədər verdim, axırda riski qalxdım ki, yəni bacara bilmirəm, ondan sonra həyəcanlanmışdım. Suyun altında qorxdum. Qorxdum. Belə nə? Yo, özüm çıxdım, ondan sonra atam qalxızdı məni. Çıxanda sevinmişdi. Ki, yaşayıram da, yəni ki, yenə də həyatdayım. Yaşayı, yaxşı ki, yox. Hansı kinolarımıza baxmışsan, Azərbaycan kinolarımıza? Bəxt üzüyü. Hansı o içkili insan var idi. O xanımının üzü yetmişdi onun. Yəni, bir də qoca kişi həmişə ağaclara su verir deyə, yəni onlar yaxşı oynamışdır. Sağ olun, salamat qalın, çox sağ olun ki, baxdığınıza görə təşəkkür edirik. Təşəkkür edirəm ki, yəni, məni bura dəvət etmişsiniz, sizə çox təşəkkürlərimi bildirim. Çox sağ olun.